sen ne diyorsan. Klonunuz olsaydı. Hansa klon, sen klon boyun klonu var. Hı. Klon oyuncak klonu var. Sen hansından diyorsan. Oxşar adam olur ki. Bəli. Klonlaşdırırlar insanı. Bəli. Bəli. Deyir. Bəli. Hansı xasiyyətinizi istəyərdiniz onda? Ağır təbiətli xasiyyətim onda olmasaydı, lap yaxşı olardı. Klonluq eləsin də. Daha ağır təbiətli olmasın. Nə, maşın sürsün də. Mənim maşınım yoxdur, amma maşın olsun sizin sürsün orada. Sizin klonunuz. Hə. Pul xərcləmək. Hansı olsun? Elə maşınla gəzmək. Olsun. Bəli, bəli, şəhərdə, rayonda, hər yerdə. Pul xərcləyirsiniz çox. Bəli, bəli. Maşınımız amma yoxdur. Ona görə də yığalım. Maşın var. Maşınımız var. İstəyərdiniz ki, o qənaətçil olsun. Bəli, bəli, hansı. Nə qədər pul xərcləyirsiniz? Gün ərzində bir 15 manat gedir də yəni. Elə bir pis xasiyyətim, belə özümü tərifləmək olmasın, yoxdur. Təriflədiniz onsuz da. Klonun nə xasiyyəti var? Klon yalnız cəmaatı güldürmək üçün. Klon ancaq güldürür. Bəs nə edir klon? Olsun, olsun. Hansı olsun da? Məndə bir çətin də. O xasiyyətim olsun ki, mənim kimi şey olsun da, divizyonyalı olsun. Divizyonya. Bəli, mənim kimi divizyonyalı olsun. Sonra, mənim kimi necə deyim, şirin olsun. O xasiyyətli olmasın ki, mənim kimi şey də çox qısqanc olsun. Olmasın, qısqanc olmasın. Olmasın. Çox qısqancsın. Bəli, bəli. Maşenlik olsun. Maşenlik olsun, problem yoxdur. O olmalıdır, həmişə olmalıdır. Yazmışsa, papaq o. Zor da temadır, yazırıq da özümüzü. Maşenlik. Pırarıq da, şəhər uşaqlarıdır. Sağ ol, şəhər uşaq. Belələrinə nə ad vermək olar? Qrabiçel, tüfeyli! Klon olmasaydı, onda o xasiyyətim olar ki, ürəyi təmiz olmasın. Olmasın. Ürəyi təmiz olmasın mənə ki. Bütün yaxşı xüsusiyyətlərim istəyərdim, onda olsun. Hansıdır sizin xasiyyəti, yaxşı xüsusiyyətlə? Hansıdır? Klonla yaxşılıq eləyə bilər. Siz klon bilirsiniz nədir? Bilirəm, bilirəm. Nədir? Hə? Klon insanları əyləndirən. Elə də olur. Sonra uşaqları güldürən. Day, nə deyim? Hansı xasiyyətiniz istəyərdiniz onda olmasın? İnsanlar həmişə gülüş bəxş eləsin, nə qardaş. Bəs sizin hansı xasiyyətiniz onda olmasın? Klonun özünə görə xüsusiyyəti var, xəsiyyəti var, elə deyil. O da bir özünə görə insandır. Özünə, insan deyəndə İnsandır klon. İnsandır da klon insan sayılır. Mənim klon mən deyir, o klondur. O siz dediyiniz klondur. Amma klon, elə bir sizin klonlaşdırıblar, ikinci siz kimi adam var. İndi mənə, sən klon yerinə qoyursan, yoxsa? Yaxşı xasiyyətlərim. Hansı olmasın? Mənim xasiyyətlərim hamısı yaxşı, istənilən hamısı onda olsun. Pis xasiyyətim yoxdur. Sizin heç bir pis xasiyyətiniz? Yox, yox. Çox sağ ol, mənim. Sağ ol. Nə gözəl. Nə gözəl insandır. Klonumuz? Nə klonu? Klon, insan klonlaşdırırlar. Ha. Ha. Mən bilmirəm, belə şey. İstəyərdim səbirli olsun. Məndən fərqli olaraq. Və hansı xasiyyətləriniz onda olmasın? İşgüzarlıq. Bunda olmadır. Rahatlə məşğul olsun. Mənim kimi xasiyyətim klonda heç vaxt ola bilməz. Özcə nə deyə bilərəm? Klon var, set klonu. Klon var, nə bilim, uşaqlarla mırtdaşan klon. Klonu var, siz deyən klon. Biz deyən klonun hansı xasiyyəti istəyərdiniz onda olsun, hansı olmasın? Valla istəyərdim ki, şən xasiyyətim onda olsun, amma tünt xasiyyətim onda olmasın. Hansı xasiyyətiniz olmasın? Ərköylülük. Hansı xasiyyətiniz onda istəyərdiniz olsun? Nə bilim, vabşə heç birini istəməzdim olsun, tamam fərqli olsun. Allah kəsin mənim xasiyyətimi, istəmirəm heç klonum olsun. Klon da, klon şey deyil, o televizor, məsələn, polyarazda gedir, klonluq eləyir, ona demirdiniz klon. Yox. Klon bəs nədir? Klon insanları klonlaşdırmaq istəyirlər, belə, məsələn, qoyunu klonlaşdırırlar, inəyi klonlaşdırırlar. O. Klon serialına baxmısınız o? Hadi, Zorayda xala. Ha, tanıyırsınız. Tanıyırsınız onları. Orada nədir sizə klon? Baxmısınız o seriala? Hə, baxmışam, baxmışam. Orada klon nədir? Klon... Kinonun adıdır da. Zorayda. Hamısı insandır da, Zorayda. Zorayda. Hadi, hadi. Hadi, öyüdür. Lucas. Lucas? Lucas var idi o. Lucas. Bə, Lucas var, var idi. Hə. Sonra kim var idi? Nə bilim, başqa kim var idi? Klon sizdə orada şimdi Zorayda'dır yoxsa Hadi? Klon kinonun adıdır.
üçün onun adını bir nə mən adı qoyublar? Nə adı qoyublar? Zorayda məsələn, Zorayda klon getmirdi o da. Klon var, biri var ki də sirkdə özünü klonluq eləyə. Biri var klondur. Klon. Biri var toyda klonluq eləyə. Başqa nə var ki? Bir sirkdə də klonla toydakı klonun arasında fərqlər var yəni. Onlar toya gedir, bunlar sirkə gedir. Sonra klon bir də serialdır da. Oradakı klon siz mənə soruşursunuz ki, orada klon var. Klon serialdır. Orada klon yoxdur. Məsəl üçün şıltaqlı. Tapa bilmirəm. Hansı olmasın? Sizin 9 dənə mənim klonum var. 9 dənə axşamı çox adam mənə şəxsiyyət vəsiqəm. 5-ini tapmışam sözün düzü. 4-ü qalıb hələ. Oradan tapmışsınız hələ. Tapmışam, baxıram belə, oturam belə, kopya eyni öz oxşanım. 4-ü qalıb. Xəsiyyətləriniz onda var, hansı yox? Hansı xəsiyyətlərim, valla eləsində var, öz xəsiyyətim tipdədir. Görürəm ki, məni kimi deyib gələn insan deyil. Elə vaxtda olur görürsən ki, məni kimi lomka yetişi. 9 dənədə 5-ini tapmışsınız. Bəli, 5-ini tapmışam, 4-ü qalıb. Nömrələrin bilsiniz olan? Nömrələrin əlbəttə bilirəm, niyə bilmirəm? Zəngləşib oturuq, görüşürük. Zəng eləyib özünüzlə danışırsınız. Bəli, olar, yox. Kimdə var o şəxsiyyət vəsiqəsində 9 nəfər deyirsiniz sizdə, hə? Bəli. Şəxsiyyət vəsiqəsində 9 da yazılıb da sizdə. Hədə 9 nəfər. Onda da 9 yazılıb. Bəli. Onda da 9 yazılıb. Onda 6 yazılmışdı. Ulaq birinci dəfəsində 6, birində 4 yazılmışdı, birində 3 yazılıb, birində 5 yazılıb. Çoxalırsınız da siz belə. Yoxdur, indi ola bilər də. Ümumiyyətlə klonumun olmağını istəməzdim. Çünki həyat o qədər maraqlıdır ki, o qədər də qəlizdir. İstəməzdim ki, o bu həyatda o əziyyətləri çəksin. Klonumuz haqqında düşünürsüz yəni? Hə, klonumu mən nə tərz edir? Ürəyimiz ağrıyır. Ürəyim ağrıyır. İllər nədir çəkə bilər? Yəni oradakı... Nədən asılıdır? Oradakı yəqin işdən asılıdır, işin sürətində. Müvəqqəti narazılıq 5 dəqiqə. 5 dəqiqə. Bəli. Valla müvəqqəti narazılıq da uzağı bir ay çəkər də, da bu illərlə yox da. Azərbaycanda ikisə bərabərdir. Müvəqqəti uzaq başı bir ay. Çox olduğunda bu yalançılıq olur da. Müvəqqəti olmur. Müvəqqəti olmur. Ömürlükdür. Ömürlük yox. Bir aydan çoxdursa deməli ömürlük. Deməli ömürlük. Mənə deyək, 3 ay zəhət belə olar. 3 ay seçməli. 3 ay seçməli. Müvəqqəti narahatçılıq, baxın narahatçılıq nəyə görədir? Narahatçılığın cürbəcür növləri var. Hansı növlər var? Maddi cəhətdə narahatçılığın ola bilər, başqa bir adamlarla problemin ola bilər, işlə problemi ola bilər, başqa bir sənin özünün vəziyyəti yaxşı ola bilər, yaxın bir əziz adamın problemi ola bilər, insan olan kəs ancaq ödün düşünməməlidir. Yaxınlarının da problemini, öz problemini bilməlidir və bu narahatçılıq demək olar ki, mənim fikrimcə insanı tərk eləmir. Məncə olmasa yaxşıdır. Olmasa yaxşıdır. Bəs olanda nə qədər çəkməlidir siz? Baxır da, 10 dəqiqə çəkdi bəsdir. Müvəqqəti narahatçılıq. Bəli, bezməyəsən də 10 dəqiqə çəkdi bəsdir. Sizə 10 dəqiqə bir evi tikmək olar? Yox. Şey, kibritlə olar. Qaq, ümumiyyətlə, narahatçılığın müvəqqətçisi yoxdur. Vallahi düz deyirəm. Narahatçılıq elə narahatçılıqdır da, insan bir-biri narahat edirsə onunla bir dəqiqəsi, nə bir ayı, nə bir ili. Vallahi. Sağ ol. Müəyyən qədər də, yəqin ki, işləri bitənə qədər. Nə qədər çəkir? Məsələn ki, bu metronun çıxışının, əgər girişinin nəzərdə durursa, o deyəsə insanların səbri tükənin nə qədərdir? Müvəqqəti narahatçılıq baxır kimsin necə, bu bir. Müvəqqəti narahatçılıq o ola bilər, evdə yoxdur, onu düzədmək. Yarım saada, bir saada və yaxud da ki, bir ilə. Qaldı 5 dəqiqə, 3 dəqiqə o ola bilər ki, və yaxud da qarnım acdı, bir saatdan sonra tapdı, yedi. O müvəqqətidir, amma illərlə gedər. İllər... Artıq nədir? Müvəqqəti deyil. Xeyr, əsəb.